İkinci sinif, ikinci test həyat bilgisi. Gövdəsinin quruluşuna görə fərqli olan bitkini seçin. Baxırıq ki, əvvəlcə bitkilərin gövdəsinin quruluşuna baxacaq, sonra isə fərqli olanı seçəcək. Nar bu bitkinin gövdə quruluşuna görə kol bitkisidir. Qarağat kol bitkisidir. Kol şəklində bitir. Armud ağacdır. Bu ağacdır. Fındıq isə o da kol bitkisidir. Deməli, gövdəsinə görə fərqli olan armud ağacı olmasıdır. Doğru cavab C bəndi.